İran prezidenti Məsud Pezeşkiyan Qətərdə rəsmi səfərdədir. O, prezident vəzifəsinə başladıqdan sonra ilk dəfədir ki, hansısa ərəb ölkəsinə yollanıb. Səfər çərçivəsində Pezeşkiyan Qətər əmri Şeyx Təmim bin Həməd Altani ilə görüşüb. Tərəflər mətbuata açıqlamalar veriblər. Ən çox diqqət çəkən məqamsa Pezeşkiyanın İsraillə artan gərginliklərlə bağlı səsləndirdiyi fikirlər olub. Dövlət başçısı deyib ki, İsrail İran hücumlarına cavab versə, Tehranın bu dəfəki reaksiyası daha sərt olacaq. Biz qan tökülməsinə qarşıyıq. Həmişə demişik, sülh əminamanlıq istəyirik. Heç bir ölkədə qan tökülməsini istəmirik. Amma Tel Aviv bizi buna vadar edir. İsrail qonağımız İsmail Haniyeyə sui-qəsd etdi. Biz cavab vermək məcburiyyətində qaldıq. Onlar bunu mənim prezidentlik üçün and içdiyim gecə etdilər. Bu hərəkəti heç bir ölkə və heç bir siyasi partiya qəbul edə bilməz. Müharibənin kölgəsində regionda nə inkişaf, nə də tərəqqi ola bilməz. Bundan sonra İsrail cavab versə, cavabımız daha sərt olacaq. Pezeşkiyan İsrailin bölgədəki hərəkətlərini və bu prosesdə Qərbin roluna da toxunub. Dövlət başçısı ölkəsinin indiyədək Təl-Əvivin təcavüzkar siyasətlərinə qarşı sülhsevər mövqeyini nümayiş etdirməyə çalışdığını dilə gətirib. Lakin İsrailin təxribat xarakterli hərəkətlərinin regionda qırğın sayını daha da artırdığını deyib. Bu hücumları edərkən heç vaxt reaksiya verməyin. Reaksiya versəz bu müharibə böyüyəcək deyirlər. Biz onlara sakit yanaşmağa çalışdıqca onların qırğınları, zülmləri artdı. Dünya tarixinə nəzər salsaq, heç vaxt belə gərginlik olmayıb. Bu gərginliyin artmasını, regiona yayılmasını istəmirik. Mən qərbə səslənmək istəyirəm. İsraili geri çəkin. Bu qan tökülməsində sizin də rolunuz var. Əslində, burada ən çox diqqət çəkən məqamlardan biri İranın İsrailə zərbələr endirməsinin ardınca Pezeşkiyanın Qətərə getməsidir. O, bura Asiya Əməkdaşlıq Dialoqunun 3-cü samitində iştirak etmək üçün yollanıb. Bu dialoq forumu iqtisadi və mədəni sahələrdə müxtəlif əməkdaşlıq layihə və proqramlarının həyata keçirilməsi məqsədi ilə 20 ildən artıqdır ki, Asiya daxili dialoqu təşviq edən 35 Asiya ölkəsindən ibarətdir. İran 2023-cü ilin oktyabrından bu təşkilata sədrlik edir. Doğrudur, Qətərin son illər Tehranla yaxın əlaqələri var. Elə Pezeşkiyan da Doha-nan əlaqələrini inkişaf etdirmək və dərinləşdirmək üçün əllərindən gələni etdiyini deyib. O, iki ölkənin ticarət, enerji və təhlükəsizlik kimi kritik sahələrdə əməkdaşlığı gücləndirəcəklərini açıqlayıb. İqtisadi və texnoloji əməkdaşlıq mövzusunda mühüm qərarlar aldıqlarını bildirib. Ancaq unutmaq olmaz ki, Qətər strateji əhəmiyyətə sahib bir məkanda. Bu ölkənin unikal mövqeyi onlara Həmasla daxil olmaqla bütün tərəflərlə əlaqə saxlamağa imkan verir. Və həm Birləşmiş Ştatlar, həm də İsrail bu kanala güvənir. Qətər özünü Yaxın Şərq diplomatiyasında əsas oyunçu kimi göstərməyə çalışır. Doha münaqişələrin həllində vasitəçi olmaq istədiyini hər vəcdə vurğuluyor. Qətərin strateji əhəmiyyəti Birləşmiş Ştatların regiondakı ən böyük hərbi bazası olan Əl-Udeyd hava bazasına ev sahibliyi etməsi və Dohanın təhsil şəhərində 6 əsas Birləşmiş Ştatlar universitetinin olması ilə daha da güclənir. Bütün bunlar Dohanın qlobal iştirakının sütunları kimi xidmət edir və onun regionda Ağ Evin tam tərəfdaşı kimi rolunu təcəssüm etdirir. Bu amilləri nəzərə alaraq Pezeşkiyanın Qətərə getməsi təsadüfi görünmür. O, məhz buradan İsrail və Birləşmiş Ştatlara birbaşa mesaj verə biləcəyini yaxşı bilir.